Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu vesselam ala Resulillah ve ala alihi ve ashabi ecmaîn. Amma ba'd. 2018-ci ildeyik. Allah azze ve celle'nin izniyle ve sabah namazından sonra olan derslerimiz, tövsiyelerimiz devam edir. Bu kısa bir hatırlatma istəyirəm kardeşler, özümü ve sizlere. Allah azze ve celle'den ümid edirəm ki inşallah faydalı olsun və bu xatırlatmadan hamımız bərabər şəkildə faydalanaq. Bir insan əgər bilmək istəyirsə, xoşbəxtdirmi, bədbəxtdirmi, bir insan Allah qatında dəyərlidirmi, dəyərsizdirmi, bunu sifətlərlə bilə bilər. Mən sizə bir az sonra sayacağım sifətlərə fikir verin. Əgər bu sifətlər kimdə varsa, o insanlar bədbəxtlər, o insanlar Allahın nifrət elədiyi kəslərdəndir. Əgər bu sifətlərdən hansısa bizdə olarsa, onu dərhal tərk eləyib tövbə etməmiz vacibdir. Həmçinin ətrafımızdakı insanlarda da həmən sifətlər varmı, yoxdurmu? Onlarda da bu şeylərə baxacaq. Əgər ətrafımızdakı insanlarda da o sifətlər varsa, onların düzəlməsi üçün əlimizdən gələni edəcək. Əgər düzəlməsələr nə edəcək? Onları tərk etməmiz lazımdır. Birincisi, qardaşlar, bədbəxt insanın ən birinci əlaməti namazda səhlənkar olmasıdır. Namazda səhlənkar olmasıdır, namazlarına səhlənkar olaraq yanaşmasıdır. Hər hansı bir insanı görsəniz, namazlarına səhlənkarlıqla yanaşır, o insan bədbəxtdir, bunu yadınızdan çıxartmayın. Namazı səhlənkarlıqla yanaşmaq, namaz qılmamaq demək deyil. Sadəcə namazı vaxtından gec qılmaqdır. Namazı qılarkən tez-tez qılıb, belə deyək də, boynundan əda etməyə çalışmaqdır. Namazda səhlənkarlıq namazın sünnələrini, vaciblərini gözəl şəkildə, mətləbli şəkildə yerinə yetirməməkdir. İkinci, bir insanın bədbəxt olmağının, Allah qatında dəyərsiz olmağının əlamətlərindən bir insanın başqalarına mənfəət verəcəyinə qadir olduğu halda mənfəətini insanlardan kəsməsi, insanları mənfəətindən məhrum eləməsidir. Hamımız müxtəlif şəkildə yanımızdakı, ətrafımızdakı və cəmiyyətdəki insanlara faydalı ola bilərik. Sən pulunla yardım eləyə bilərsən, o birisi gücü ilə yardım eləyə bilər, biri vəzifəsi ilə yardım eləyə bilər, biri ağlı ilə, elmi ilə, nəsiyyəti ilə, tövsiyəsi ilə və s. kimi. Bədbəxt insanlar, qardaşlar, əlindən gəldiyi xeyri, mənfəəti başqalarına eləmirlər. Kim halı belə olarsa, o insanda bədbəxtçiliyin əlaməti var. Üçüncüsü, bir insanın kibirli olması. Haq deyildiyi zaman rədd eləmək üçün hər yola əl atması, rədd eləmək üçün, qəbul eləməmək üçün, gək özünə bəhanələr tapması, gək başqalarını özünə misal gətirməsi, bunların hamısı kibrin əlamətlərindədir. Məsələ, sən bir adama deyirsən ki, bu səndə günahdır, bunu eləmə, özündən daha pis olanları misal gətirir ki, filanları görməmişsən, filan belədir, filan belədir. Bu kibrin əlamətlərindədir. Haqqı rədd etməyin hilələrindən və üslublarındandır. Gerçək mümin, gerçək müsəlman, ona nəsihət eləyən, onu düz yola yönəldən insanı mükafatlandırmalıdır. Ən azından onu mükafatlandıra bilmirsən, onun üçün xeyr dua etməyin lazımdır. Çünki doğrudan, dürüstcə, sadiqcə insana səmimi ürəkdə nəsihət eləyən insanlar çox azdır. Həmçinin dördüncü əlaməti, bədbəxtçiliyin dördüncü əlaməti, Allahın qəzəbinə düçar olmağın dördüncü əlaməti, bir insan məzlum müsəlmanlara qarşı qəlbində rəhmətin olmaması və yaxud da azlığı. Vallahi billahi tallahi, müsəlmanların başına gələn müsibətləri görüb, insanlar var ki, onları görür və onun vicdanının sızlaması yetmirmiş kimi, hətta məzlum insanlara, dua edənlərə belə mane olmağa çalışan müsəlmanam deyənlər var. Düşünə bilirsiniz, qardaşlar.
Mən bugün görürəmsə ki, hansısa bir müsəlman ölkəsində bir qadına təcavüz olunur. Mən görsəm ki, bugün hansısa bir müsəlmanın irzinə namusuna toxunulur. Bir körpəsi ölür, öldürülür, bombar duman olur. İnsanlar acından, susundan ağlaşırlar. Bir qardaş kimi, bir ata kimi, bir övlad kimi, bir dost kimi mən bu şeylərə inciyirəm, narahat oluram. Əlimdən gələn ən maksimum şey, ən güclü olduğu şey duanı onlardan əsirgəmirəm. Mən bunun qarşılığında müsəlmanam deyib də onlara dua edən insanlara niyə onlara dua eləyir? Onlara dua etməyi cinayət görən şəxsiyyətsiz, alçaq və şərəfsiz insanlar var. Müsəlmanların başına gələn müsibətlərə görə üzülməmək, məzlum olan müsəlmanlara qarşı rəhmət qəlbi ilə yanaşmamaq bir insanın bədbəxtçiliyinin, o insanın şərəfsizliyinin, Allahın ondan nifrət etməyinin əlamətlərindəndir. Keçən il İdlibdə, Suriyanın İdlib şəhərində rejim tərəfindən kimyasal silah işlədildi. Bilirsiniz, ölkələr arasında müharibə zamanı istifadə olunması qadağan olmuş silahlar var. Hətta müharibələrin müəyyən növlərində onları işlətmək dövlətlər arası qanunlarda qadağandır. Hidrogen silahları və buna bənzər kimyasal silahlar və s. nüvə silahları və s. kimi hansı ki, o kütləvi şəkildə insanları məhv eləyir. Kütləvi şəkildə qadın, müharibəçi, müharibə eləməyən, zəif, xəstə, xəstəxana, kim olur olsun, düşdüyü yerdə heyvanlara tan hər şey məhv eləyir. İdlibdə keçən il nizam tərəfdən o yasaq olunmuş silah istifadə olunduğu zaman bu şəhərdə böyük tarixdə görülməmiş böyük bir qətliyəm oldu. İnsanların cəsədini toplayanların özləri də məhv oldu. Oğul, uşaq, körpə, bunu gördüyüm zaman bir müsəlman olaraq insanlara onlar üçün dua etməyə çağırdım. Ən birinci qalxıb mənə etiraz eləyən yahudi olsaydı, deyərdim ki, yahudidir, müsəlmana nifrət eləyir. Mənə etiraz eləyən o duama bir xaçpərəst olsaydı, deyərdim ki, müsəlman deyil, İslama nifrət eləyir və normal qəbul eləyərdim. Bəzi özünə tələbəyəm deyənlər ilk mənə etiraz elədi ki, bu deməli dua eləyirsə, orada olanları dəstəkləyir. Mən isə deyirəm ki, əgər sən və kimlər belədilərsə, məzlum olan insanları görüb də vicdanları sızdamırsa, o insanlar vicdansız, şərəfsiz, alçaqdırlar. Və belə insanlar, əlhəmdülillah, İslam baxışından da bədbəxt olan, düşük və alçaq, dəyərsiz insanlardır. Ona görə qardaşlar, elm əhli deyir ki, xüsusən də İbnül Qayyim rahimahullah, bir insanın qəlbində rəhmət olması məzlum insanlara qarşı, məzlum müsəlmanlara qarşı, bir pis hadisə eşləndə, bir məzlumə eşləndə qəlbi sızıldayırsa, o insan xoşbəxt və qəlbi oyaq insanlardır. Həmçinin qardaşlar, bədbəxtçiliyin əlamətlərindən bir insan ona açılan xeyir qapılardan qadir olduğu halda üz çevirməsi. Bu nə deməkdir? Məsələ, sənin evin yanında məscid var, 5 vaxt əzəni eşdirsən və sənin ora getməyinə təhlükə yoxdur, əminəmanlıqda problem yoxdur. Əminəmanlıq müharibə deyil və yaxud da vəhşi heyvanlar yoxdur, rahatlıqla məscidə gedə bilərsən. Və o dərəcədə yaşlı deyirsən ki, yeriyə bilməyəsən, o xəstə deyilsən ki, getmək şəraitin olmaya, heç bir sənin məscidə getməyinə mane olan fiziki bir mane yoxdur. Onunla bərabər sən müvaffaq olmursan gedib orada ibadəti gözəl şəkildə əda etməyə. Bu da bədbəxtçinin əlamətlərindəndir. Allah Azzə və Cəllədən diləyirəm ki, bizləri xoşbaxt bəndələrindən etsin. Amin. Və bu dünyada, bu keçəri dünyada mərd olaraq yaşayıb, mömin olaraq yaşayıb və huzuruna iman əhli olaraq köçməyi nəsib eləsin. Amin. Və fitnədən, fitnə əhlinin və bədbəxtlərin və şeytan cildində olan insanların şərindən, fitnəsindən Allah
hamımız və bütün müsəlmanları qorusun. Amin. Və sallallahu aleyhi və səlləm, mübarik alə nəbinə Muhammed və alə əlihi və sahbi əcməin.